Qırğızıstanın Azərbaycandakı səfiri Qayrat Osmanaliyev diplomatik sahəyə 2010-cu ildə hüquq mühafizə orqanlarından gəlib. 2016-cı ilə qədər Qırğızıstanın Xarici İşlər Nazirliyinin Diplomatik Akademiyasının prorektoru, 2016-2021-ci illərdə isə Cusub Balasagin adına Qırğızıstan Milli Universitetinin professoru olub. O, 2021-ci ildən ölkəsinin Azərbaycandakı diplomatik elçisidir. Cənab Səfir, xoş gördük. Sizinlə ölkələrimiz arasında əlaqələri, əhəmiyyətli məsələləri müzakirə etməkdən çox məmnunam. Təşəkkür edirəm. Bu qarşılıqlıdır. Azərbaycan-Qırğızıstan münasibətlərini necə qiymətləndirirsiniz? Bir qədər əvvəl Qırğızıstan prezidenti Sadir Japarov Azərbaycana səfər etdi. Bu səfərin siyasi-iqtisadi nəticələri nələr oldu? Действительно, этот визит, который имел по статусу самый высокий, Son səfər əməkdaşlığımızı strateji tərəfdaşlıq səviyyəsinə yüksəldən sənədlərin imzalanması baxımından özəldir. Səfər çərçivəsində Dövlətlərarası Şuranın ikinci iclası keçirildi. Siyasi diplomatik sahədə açıq məsələ qalmadığından prezidentlər diqqəti qarşılıqlı ticarətə və iqtisadi əməkdaşlığa, nəqliyyat, logistika məsələlərinə yönəltdilər. Biz orta dəhliz kimi tanınan Trans-Xəzər beynəlxalq nəqliyyat marşrutunun potensialının artırılmasında maraqlıyıq. İclasda həmçinin Azərbaycan-Qırğızıstan İnkişaf Fondunun nizamnamə kapitalı 4 dəfə artırılaraq 100 milyon Amerika dollarına çatdırıldı. Bizim incimiz sayılan İssıq-Qul gölünün sahilində 5 ulduzlu otelin qısa müddətdə istifadəyə verilməsi razılaşdırıldı. Tərəflər hökumətlərarası komissiyanın növbəti iclasının bu ilin yayında və yaxud payızın əvvəlində Bakıda keçirilməsinə qərar verdi. İki ölkənin qəbul etdiyi əməkdaşlıq proqramını isə 5 illik plan və yaxud orta müddətli dövrdə əməkdaşlıq üçün yol xəritəsi adlandırmaq olar. Səfər zamanı ilk dəfə Azərbaycanda Qırğızıstan mədəniyyət günləri keçirildi. İndi isə Qırğızıstanda Azərbaycan mədəniyyət günlərinin keçirilməsi planlaşdırılır. Biz Bakıda görkəmli qırğız yazıçısı Cengiz Aytmatovun abidəsinin açılışını böyük məmnunluqla qarşıladıq. Bu, iki ölkənin dostluğunun simvoludur. Azərbaycan və Qırğızıstan eyni kökdən olan xalqların yaşadığı ölkələrdir. Türk Dövlətləri Təşkilatı çərçivəsində əməkdaşlıq edirlər. Təşkilatın gələcəyini necə görürsünüz? Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının adının dəyişdirilməsi ilə yaradılmış Türk Dövlətləri Təşkilatı sürətlə inkişaf edir. Biz siyasi, diplomatik, ticarət, iqtisadi, mədəni, humanitar sahələrdə fəal əməkdaşlıq edirik. Bu il təşkilatın rəsmi samitinin Bişkekdə, qeyri-rəsmi samitinin isə Şuşada keçirilməsi planlaşdırılır. Artıq prezidentimiz tədbirdə iştirakını təsdiqləyib. Təbii ki, qeyd etdiyim sahələrdə irəliləmək üçün çox böyük potensial var. Biz həm ortaq kökə, həm də ortaq tarixə malik olduğumuza, bugünkü əlaqələrimizə görə deyə bilərəm ki, Türk Dövlətləri Təşkilatının böyük gələcəyi var. Azərbaycanla Qırğızıstan əməkdaşlığa dair 60-a yaxın sənəd imzalayıb. Bu sənədlər münasibətlərin inkişafına hansı töhfələri verəcək? Да, уже больше документов у нас нормативная база составляет. Son səfər zamanı imzalanmış sənədlər ikitərəfli fəaliyyətimizin maksimum sinxronlaşdırılmasına yönəlib. Həm Qırğızıstanda, həm də Azərbaycanda iş adamlarının biznes strukturunun sayı getdikcə artır. Ümid edirik ki, imzalanmış sənədlər tənzimləyici baza kimi mühüm rol oynayaraq biznesin inkişafını asanlaşdıracaq. İki ölkə arasında biznes əlaqələri gücləndiriləcək. Məsələn, ticarətə qarşılıqlı maraq kəsb edən malların gömrük rəsmiləşdirilməsində və vergiyə cəlb olunmasında güzəşt tətbiq edilməsi təcrübəsi var. Düşünürəm ki, bu dost və qardaş sayılan iki ölkənin biznesinin obyektiv istəyindən irəli gəlir. Azərbaycanla Qırğızıstanın iqtisadi əməkdaşlığı necədir? İqtisadi əlaqələrin inkişafı üçün hansı işlər aparılır? Təəssüf ki, ölkələrimiz arasında ticarət dövriyyəsi azdır. Bu məsələni son 2 ildə dövlət başçıları bir neçə dəfə vurğulayıblar. Ticarətin inkişafına maneələrdən biri logistik təminatdakı problemlərdir. Bununla belə, regional tendensiyalara baxsaq görərik ki, orta dəhlizlə yükdaşmalar artır. Bu istiqamətdə mal axınını təşviq etmək üçün infrastruktur imkanları artırılır. Biz həm də İpək yolunun üzərində yerləşirik. Dünyanın aparıcı ixracatçılarından biri olan Çinlə 1400 kilometrdən çox sərhədimiz var. Bu ölkə həm də böyük ixalçıya çevrilməkdədir. Yəni mallar bizim ölkənin ərazisi ilə üçüncü ölkələrə və əks istiqamətdə Çinə daşına bilər. Buna görə də ticarət dövriyyəsinin artırılması üçün potensial böyükdür. Azərbaycanla Qırğızıstanın turizm əlaqələrinin vəziyyəti hansı mərhələdədir?
Turizm əlaqələrimiz hələ ki inkişaf mərhələsindədir. Azərbaycan turizm destinasiyasına çevrilib. Çox insanı maraqlandırır. Ölkənizə səfər etmək üçün səbəblər çoxdur. Burada turizmin bir sıra istiqamətləri, o cümlədən sağlamlıq turizmi mövcuddur. İnsanların Naftalandakı klinikalarda müalicə olunmaq imkanları var. Sadəcə Azərbaycanla Qırğızıstan arasında daimi birbaşa uçuşlar olmadığından turist axınında çətinliklər var. Bu məsələnin də üzərində işləyirik. Azərbaycan Hava Yolları Bişkekə reys açılmasını inkişaf strategiyasına daxil edib. Hələlik isə iki ölkə arasında charter reysləri reallaşdırılır. Düşünürəm ki, bu turizm əlaqələrinin inkişafına təkan verəcək. Qırğızıstandan Azərbaycana olduğu kimi əks istiqamətdə turist axını ola bilər. Bizim İstiqkul gölü kimi mirvarimiz var. Turistik potok будет только увеличиваться. Qırğızıstan hökumətinin Ağdamda tikəcəyi və iki ölkə arasında dostluq göstəricisi sayılan məktəb barədə nə deyə bilərsiniz? Bu məktəb rayonun Xıdırlı kəndində inşa ediləcək. Onun təməli bu il aprelin 25-də iki ölkə prezidentinin iştirakı ilə qoyulub. Xıdırlı kəndi demək olar ki, sıfırdan inşa edilir. Burada 719 ev olacaq. Biz isə qardaş Azərbaycan xalqına 530 yerlik məktəb hədiyyə edəcəyik. Onun tikintisi evlərin tikintisi ilə paralel gedəcək. Hesab edirik ki, bu iki ölkə arasında qardaşlıq münasibətlərinin simvollarından biridir. İki ölkənin mədəni, humanitar və təhsil sahələrində münasibətləri hansı səviyyədədir? Bu istiqamətdə nə işlər görülür? Bu sahələrdə münasibətlərimiz, ortaq kökümüz, tarixi mental əlaqələrimizlə bağlıdır. Bunun nəticəsidir ki, Azərbaycanda Qırğızıstan Mədəniyyət Günləri uğurla keçirildi. Bunu tamaşaçıların rəyi də təsdiqləyir. Təhsilə gəlincə isə hesab edirəm ki, iki ölkənin tələbələri münasibətlərimizin hesabına böyük imkanlar əldə edə bilərlər. Bu arada onu da qeyd edeyim ki, Qırğızıstanda çox böyük 21 min nəfərlik Azərbaycan diasporu var. Bunlar ötən əsrdə bir neçə mərhələdə ölkəmizə məcburi köçürülmüş, deportasiya olunmuş insanların nəslinin davamçılarıdır. Düşünürəm ki, mədəni, humanitar və təhsil sahələrində əlaqələrimiz inkişaf edəcək. Çünki bir-birimizlə ünsiyyət, qarşılıqlı dəstək üçün bu əlaqələrə ehtiyacımız var. Qırğız xalqı ən çətin dövrlərdə, xüsusilə ərazilərinizin işğalı illərində Azərbaycan xalqına həssaslıq göstərib və ona dəstək olub. Diasporadan söz düşmüşkən, soydaşlarımızın Qırğızıstanın ictimai-siyasi həyatında rolu necədir? Вы знаете, азербайджанская диаспора играет очень такую Azərbaycan diasporunun Qırğızıstanın çox millətli cəmiyyətində çox nəzərə çarpan rolu var. Azərbaycanlılar arasında çoxlu sayda inşaatçılar, həkimlər və müəllimlər var. Onların bir qismi mükafatlandırılıb. Mən xüsusilə Qırğızıstan-Azərbaycan Dostluq və Əməkdaşlıq Cəmiyyətinin sədri, Azəri İctimai Birliyinin fəxri prezidenti Akif Alaferdovu qeyd etmək istəyirəm. O, Dostluq ordeni ilə təltif olunub. Bu da ən yüksək mükafatdır. Ümumiyyətlə azərbaycanlılar cəmiyyətin bütün sahələrinə töhfələrini verirlər və cəmiyyətimizin çox layiqli nümayəndələridirlər. Cənab Səfir, Qırğızıstan Tacikistanla Fərqanə vadisindəki su və torpaq mübahisələrinin həlli, resursların davamlı idarə olunması və sərhədlərin müəyyən edilməsi üçün hansı addımlar atılacaq? Ən son məlumata görə bizim regiondakı su resurslarının 75-80% Qırğızıstan və Tacikistan arasında 50-50 nisbətində bölüşdürülüb. Biz burada heç bir problem yaşamırıq. Torpaq mübahisələrinə gələcək isə ümid edirəm ki, onlar keçmişdə qalıb. Çünki hazırda sərhədlərin delimitasiyası və demarkasiyası işləri aparılır. Bu ilin sonuna qədər əksər məsələlərin həll olunacağına dair nikbin proqnozlar var. Bu proses ən yaxşı şəkildə ikitərəfli əsasda vasitəçilər olmadan gedir. Uğurlu həll üçün nümunə də var. Biz ötən il Özbəkistanla su və torpaq münasibətlərini həll etdik. Düşünürəm ki, Tacikistanla da məsələlər beynəlxalq hüquq çərçivəsində diplomatik yolla həll ediləcək. Yaxşı qonşuluqdan başqa variant görmürəm. Maraqlı müsahibə üçün təşəkkür edirəm. Bizə vaxt ayırdığınız üçün çox sağ olun. Нашими странами. Спасибо, что уделили время для интервью. Спасибо большое, во-первых, за проявленный интерес. Mən də sizə maraqlı suallar, xüsusən də son səfər haqqında danışmaq imkanı yaratdığınız üçün təşəkkür edirəm. Baku TV-yə uğurlu informasiya siyasəti, qardaş Azərbaycan xalqına isə gözəl günlər arzulayıram. Процветание братскому народу Азербайджана и всего самого наилучшего.